komandir idi. Səhv eləmirəmsə, bilmirəm, görmürdüm, göz bağlı idi. Və orada belə bir ifadə işlətdi ki, cənab prezidentin tapşırığıdır, ölsələr də belə qanı halaldır. Cinsi orqanımdan məni astılar. Necə? Cinsi orqanımdan astılar məni. Həm qoluma, həm qılçamdan, elə ki boşaldırdılar qolumu, qılçamı, cinsi orqanıma ağırlıq düşürdü. 4 il əvvəlsində mən şikayət etməyimin səbəbi də odur ki, çünki orada belə bir şey dedilər ki, prezidentin xəbəri var. Hətta mənim orada göz açıq keçirmişlər bir dənə necə bir böyük otağı idi. Yenə də necə deyim, üzr istəyirəm ifadəmə görə. Kimin arxasında putulka var idi, necə deyim, qan axırdı. Hər gün Babaş samitli orada olurdu. Son vaxtlar indi bir gündən bir gəlib gelirdi. Orada müraciətləri vardı onun. Müraciətləri vardı ki, hamımız öləcəksiniz, hamımız vətən xainisiniz. Bu prezidentin əmridir. Mən bura çıxan kimi deyəcəm, mənim oğlumu sizə bağışlayın. Oğlum bilməm sizə dedi demədi. Yəni oğlumu məcbur elətdirib, oğlumu başıma kimi işlətdirmişlər. Bu prezident deyir ki, biz gəlmişik bura. Prezident olmasa, yəni biz Hikmət Həsənov kimdir ki, bizi gətirə buraya. Yəni bizi prezident göndərib bura, şəxsən geçsiniz orada araşdırırsınız. Yəni prezidentin özünün xəbəri var. Prezident olmasa biz kimisi öldürə bilmərik burada. Bu boyda biz işgəncə verib adam öldürmüşük. Belə-belə bizə deyirdilər. Deyirlər, yəni prezidentin özü göndəribdir. Onun neyini? Kəlbətin də artıq qopardılar. Artıq qopardılar. Ha. Sonra ne dediler? Kürəyimə Az görün. Ha, nə vaxt ona. Onu neynədilər? Ona neynədilər? Ona üstotu yandı, kulenkanı ayrıca tökürdülər. Sonra duzu, arağı, üstotu töküb patikanın altına sürürdülər. Bir dənə putulka gətirdilər. Bu putulka pivə putulkasına oxşayan bir putulka idi. Interesting putulka. Onu gətirdilər. Məni möhkəmdən tutdular. 2 nəfər, 3 nəfər. Məni məcbur elədilər oturtturmağa. Oraya yaxınlaşdırdılar. Oturtdururlar. Burada bizi, yəni bu işgəncə verənlər bizi Üskoçdan cinsiyyət orqanımızı bağlayır deyirlər ki, yəni ki günlərlə şeyləməli, yəni ayaqına gedəməyik, eləməyik. Bir dəqiqə, nətər? Skoçla? Bəli, cinsiyyət orqanını bağlayırlar ki... Ayrılmasa bəli, belə qatlayırlar, onu Üskoçdan bağlayırlar ki, yüngül var ayaqına. Cinsiyyət orqanını deməli qatlayıb, skoçlayırdılar ki, Sidyaza da gedə bilməyəsən. Bəli. Sənə konkret ediblər bunu? Bəli, mən bir dəfə eləyiblər, bəli. O birilərinə də eləyiblər? Bəli, mən bir çox yanı uşaqları da eləyiblər, Sən o dediyin qaydada zorlayanda arxa keçəcəyini o şlankı belə keçirdəndə tək şlankla zorlayıblar, yoxsa başqa alətlər? Yox, şlankla, armaturla. Armaturda salırlar sənə. Ətimi gətirdi belə əlində ki, sidir, gətirir, basır ayağımdan ətimin. İndi bu son pul kimi belə bir biz kimi şeydir. Sidir, basıb ayağımdan bastı. Mələdə ətin iyini hiss edirəm burnumda, yandırır. Danışla dedim, heç nə bilmirəm, mənim heç nədən xəbərim yox. Təzdən bir də aparır, isidir, gətirir, bir də o vəziyyətdə da başqa yerdən eləmir. Həmən yerdən, bir də həmən yerə o ölkü işgəncə versin, nəsə boynuma alam. Dedim, mənim heç nədən xəbərim yoxdur. Bu dağılan yerlərdən elə bir ki, deşdilər buradan. Buradan toku verdilər mənə. Barmağımdan da toku verdilər. Ağzımda lamışqa qoydular. Lamışqanı ağzımda yandırdılar. Yəni, gözüm bağlı idi. O yananda mən hiss eləyirdim ki, o yandı. Birini partlatdılar ağzımda. O özü yandı, partladı ağzımda. Dilim, zadım hamısı açılmışdı. İkinci lamışqanı qoyanda dedilər ki, bunun gəl xayasından verək toku. Xayadan da bağlayanda birinci mənim bir xəyada 2 yeri, yəni dəyişik bir arxama saldılar kabelin birini arxama. Arxa keçəcəyini. Bəli, arxa keçəcəyimə saldılar. Bəli, ora belə zorla saldılar. Birini də şeyimə bağladılar. Xayama bağlayıb, bəli, cinsiyyət orqanıma bağladılar, toku verdilər. Nəyi, necə, nə vaxt etmək lazımdır, bunu mən bilirəm.